UEFA Qarabağ klubuna 1 milyon 516 min avro, yəni təqribən 2 milyon 779 min 350 manat ödəniş edib. RTV AFFA'nın rəsmi saytına istinadən xəbər verir ki, bu məbləğ Azərbaycan çempionunun 2023-24 il mövsümündə Avropa Liqasının qrup mərhələsində keçirdiyi son 2 oyunda əldə elədiyi nəticələr, bir qələbə, bir heç-heç olmaqla, habelə turnirin playoff mərhələsinə vəsiqə qazanması həmçinin performans bonusu ilə əlaqədar verilib. Köhlənatlar qələbəyə görə 630 min avro, bərabərlik üçün 210 min avro alıblar. Qurban Qurbanovun baş məşqçisi olduğu komanda turnirin playoff mərhələsinə yüksəldiyindən 550 min avro, performans bonusu olaraqsa 126 min avro gəlir əldə edib.